İyunun 3-də Azərbaycan Prezidenti İlham Əliyev Bakıya gətirilən yeni elektrik qatarı ilə tanış oldu. Nəqliyyat Naziri Ziya Məmmədov və Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov əvvəlcə dövlətimizin başçısına Bakı-Sumqayıt-Bakı dairəvi dəmir yolunda həyata keçirilən yenidən qurma işləri barədə məlumat verdilər. Qeyd edildi ki, uzunluğu 91 kilometr olan yolun 2 xətli hissəsi 85, 1 xətli hissəsi isə 4,4 kilometrdir. Qalan 1,6 kilometrlik 1 xətli yolun tikintisi nəzərdə tutulur. Bakı-Sumqayıt-Bakı dairəvi dəmir yolu 2 hissəyə bölünməklə yenidən qurulur. Birinci hissəyə daxil olan Bakı-Biləcəri-Sumqayıt xətti 42, ikinci Bakı-Zabrat-Sumqayıt xətti isə 49 kilometrdir. Yolun 55 kilometrdən çox hissəsində yenidən qurma işləri artıq başa çatdırılıb. İndiyədək 95 min kubmetr torpaq işləri görülüb. 28 dəst yol dəyişən qurğular yeniləri ilə əvəzlənib. Bu yol üzərində 10 qatarın hərəkəti nəzərdə tutulur. Dövlətimizin başçısına Bakı şəhəri Heydər Əliyev Beynəlxalq Aeroportu dəmir yolu xəttinin layihəsi barədə də məlumat verildi. Uzunluğu 25 kilometr olacaq bu dəmir yolu xətti şəhərdə sərnişin sıxlığının aradan qaldırılmasında mühüm rol oynayacaq. Sonra Prezident İlham Əliyev yeni elektrik qatarında yaradılan şəraitlə tanış oldu. Stadler Rail Group şirkətinin Stadler Minsk zavodunda istehsal olunmuş KIS markalı elektrik qatarlarının hər birində 4 vaqon var. Qatarlarda sərnişinlər üçün hər cür şərait yaradılıb. Ümumi sərnişin tutumu 919 nəfər olan hər bir qatarda 396 oturacaq var ki, onlardan da 84-ü biznes klasdır. İki mərtəbəli elektrik qatarları 1-ci Avropa oyunları zamanı Bakı sərnişin stansiyası ilə metronun Koroğlu stansiyası arasında fəaliyyət göstərəcək. Sonralar isə Bakı Xırdalan Sumqayıt sərnişin sahəsində istifadəyə buraxılacaq. Yeni dəmir yolu xəttində dayanacaqlar nəzərə alınmaqla qatarların orta sürəti saatda 63 kilometr təşkil edəcək. Qeyd edildi ki, Bakı-Biləcəri-Sumqayıt xəttində elektrik qatarları əvvəllər mənzil başına 1 saat 22 dəqiqəyə çatırdısa, yenidən qurma işlərindən sonra bu vaxt 40 dəqiqə olacaq. Bakı-Zabrat-Sumqayıt xətti üzrə isə hazırda qatarlar mənzil başına 1 saat 29 dəqiqəyə çatır. Lakin yenidən qurmadan sonra vaxt fərqi 52 dəqiqə enəcək. Dairəvi dəmir yolu üzərində 23 stansiya və dayanacaq var. Yenidən qurma işləri başa çatdıqdan sonra yolun Bakı-Biləcəri-Sumqayıt hissəsində 3 Keşlə-Biləcəri-Xırdalan və Bakı-Zabrat-Sumqayıt hissəsində isə 5 Koroğlu, Bakıxanov, Sabuncu, Zabrat, Pirşağı dayanacaqlarının olması nəzərdə tutulur. Prezident İlham Əliyev qatarı idarə etdi. Bildirildi ki, sutka ərzində bu dəmir yolu ilə 30-35 min sərnişinin daşınması proqnozlaşdırılır. Bütün bunlar son illərdə ölkəmizdə nəqliyyat infrastrukturunun davamlı inkişafı üzrə dövlət siyasətinin tərkib hissəsidir. Bugün Azərbaycanda nəqliyyat infrastrukturunun müasirləşdirilməsi, yeni növ texnikaların alınması Prezident İlham Əliyevin həyata keçirdiyi məqsədyönlü iqtisadi inkişaf modelinin bəhrəsidir. Son illərdə Azərbaycanın nəqliyyat infrastrukturu dinamik inkişaf edərək bugün ölkəmizin regionda bu sahədə şəksiz liderliyini təmin edib. Odur ki, Azərbaycan hazırda Qərb ilə Şərq arasında ən mühüm nəqliyyat dəhlizi rolunu oynayır.